Mən istəyərdim xəritənin təqdimini xəritə üzərində tamaşaçıların da diqqətinə çatdıraq. Qeyd etdiyimiz kimi bir qədər hərəkətlidir. NATO baş katibi Stoltenberg gəldi. Gündəmdə olan açıqlamalar bundan ibarətdir ki, yeni silahlar da göndərilir. Axşam saatlarına doğru açıqlama gəldi ki, Birləşmiş Ştatların Ukraynaya verəcəyi Abrams silahları Almaniyaya çatdırılacaq və orada isə Ukraynaya göndərilməsi nəzərdə tutulur. Və bunun fonunda general Amerikanın ex-generalından açıqlama gəldi. Ben Hodges'dan ki, dar boğazında cəbhədə ilk olaraq Ukrayna tərəfi hücuma keçəcək və daha sonra Kırım ərazisinə başda bu müharibə, bu hücum irəliləmiş olacaq. İndiki məqamda, mən silahlar məsələsindən başlamaq istəyirəm, sonra cəbhədə. İndiyə qədər verilən silahlar, çünki hazırda önce fikir ayrılığı yaşanır qərbdə. İndiyə qədər verilən silahlar kifayət edirmi Ukrayna ex-hücum əməliyyatında uğurlu olsun? Yox, qətiyyən kifayət etmir. Çünki hal-hazırda Ukraynanın tam havadan müdafiə sistemləri olduqca zəifdir və bu məhz buna görədir ki, bugünə qədər bütövlüklə Ukrayna və onun şəhərləri və bölgələri bombalanmaqda davam edir. Üstəlik də ki, hesab etsək ki, Ukrayna yeni bir qlobal, böyük bir geniş miqyaslı hücuma hazırlaşır. İndi vaxtı müəyyən olmuşdu, sonra müəyyən qədər ehtimallar olunurdu. Sadəcə olaraq bütövlükdə o Pentagondan yayılmış o məxfi sənədlər bunların planlarını alt-üst elədi. Yəni keçdilər B variantına. İndi B variantında necə olacaq, ayın neçəsi olacaq, hava gözlənəcək, hələ heç kim dəqiq informasiya verməkdə və yaxud da ki, açıqlama verməkdə çətinlik çəkir. Bu baxımından Ukraynaya veriləcək bütövlükdə o silahların içərisində F-16-ların olması və digər tərəfdən həmin o tankların olması, yeni topların yeni uzun mənzilli, uzaq mənzilli demək olar ki, raketlərin və topların olmaması məhz bax bu sahədə, həmin o bölgədə, xüsusən də Donetsk istiqamətində gedəcək o əməliyyatlar ki, başlanmalıdır, Luqanskdan başlanmalıdır, düz Sevastopola gedir. Ha, o istiqamətdən başlayacaq. Bəli, bəli. Yəni, bütövlüklə bu müharibəni aparmaqdan ötərin Ukraynanın kifayət qədər silahı, gücü yoxdur. Və bu olduqca çox çətin olacaq bir əməliyyat olacaq. Mən düşünmürəm ki, bu əməliyyat əgər baş verəcəksə bu böyük geniş miqyaslı hücum ki, bir dəfənlikdən bu torpaqlar azad olacaq. Bu çox çətin olacaq. Yenə qeyd edirəm. Məsafə olduqca böyükdür Sevastopola qədər bu ərazi. Amma hardasa Haymırslar olsa kifayət eləyər mi əlində? Yox, Haymırslar ancaq və ancaq havadan müdafiə sistemləridir bunlar. Demək olar ki, mən qədər həmin o Rusiyanın atacağı o bütövlüklə raketlər istəyir, digər uçuş aparatları olsun. Bunların mən qədər qarşısını alacaqdır. Amma indi Rusiyanın, gəlin indi burada da bir şey məsələ var ki, Rusiyanın da kifayət qədər elə bir raketləri, qənətli raketləri mövcuddur ki, bunları hətta belə Haymırslar belə onun qarşısını ala bilməyəcəkdir. Amma mən qədər Rusiyanın hesab edək ki, bu istiqamətlərdə hansılar ki planlaşdırır Ukraynaya hücum etməkdə, mən qədər geri çəkilmələr olacaqdır, böyük itkilər verəcəkdir. Amma indi sırası Rusiya hansı istiqamətə geri çəkilmələrini? Bax, əsas xüsusən də, bəli, bəli, əsas Mariupol istiqamətindədir ki, özünüz də bilirsiniz ki, artıq bu istiqamətdə kifayət qədər geriləmələr var, müəyyən qədər geriləmələr var, orada yeni yol var, hansı, o, üzr istəyirəm, avtomobil yoludur ki, hal-hazırda bu saat Rusiya tərəfi istəyir ki, həmin o yolları tamamilə əlinə nəzarətə keçirsin ki, Ukrayna ordusunun orada təminatının qarşısını ala bilsin. Hal-hazırda burada çox böyük qızın müharibə gedir, döyüşlər gedir. Amma mən düşünürəm ki, onlar müəyyən qədər geri çəkildikcə, Ukraynanın qoşunları üçün yeni sürprizlər hazırlayacaqlar. O yeni sürprizləri də Rusiyanın bugün müdafiə naziri elan elədi, açıqlama verdi, üstü örtülü ki, o gələcəkləri də var, yəni Ukrayna qoşunların bizdən görəcəkləri də var. Yəni, onlar üçün xüsusi biz sürprizlərimizi hazırlamışıq. Sürpriz deyilən nə ola bilər? Yəni, gözlənilmədən bir İndi burada bilirsiniz, yenə deyil. Bax, biz heç onu gözləmirdik, amma Rusiya tamamilə artıq bunu açıq şəkildə nümayiş elədi ki, həmin o kosmik cihazlarla mübarizə sistemlərini təqdim elədi. Birinci dəfə idi, məsəl üçün biz bunu görmüşdük, eşitmişdik. Amma bunu biz tam şəkildə biz bunu görməmişdik. Həqiqətən də belə bir silahlar var ki, hansılar ki, kosmik uçuş o aparatlar olsun və yaxud da ki, kosmosdakı olan o həmin o informasiya yeraltı, yerüstü kəşfiyyat aparacaq, o sistemlərlə mübarizə aparacaq qurğular var. Onu nümayiş elətdirdi və bunu gördük ki, həqiqətən də bu var və indi ardınca yeni açıqlamalar verdi ki, hələ bizim elə bir silahlarımız, elə bir cihazlarımız var ki, bunları biz məxfi saxlayırıq. Amma indi bəzi ekspertlər deyirlər ki, mayın 9-undakı olacaq Moskva paradında bunlar nümayiş olunacaqdır. Amma təbii ki, Rusiya tərəfi bir daha bu rəsmi açıqlama verdi ki, biz bunu par
paradda nümayiş elətdirməyəcək. Çünki əgər biz bunu edəcəksə də qarşı tərəf, yəni düşmən tərəf artıq buna qarşı olacaq, hər hansısa bir addımları atacaqdır. Bəs əks hücum əməliyyatlarında Rusiya ərazisində keçmə ehtimalı nə qədərdir? Çünki bugün Almaniya Müdafiə Naziri açıqlama verdi ki, Ukrayna tərəfi mülki infrastrukturları, insanları qorumaq üçün, təchizatı açmaq üçün Rusiya ərazisində keçməsi məqbuldur. Bu artıq var, bu dövrəyə buraxılıbdır bu informasiya ki, yəni bundan sonra artıq döyüşlər, əgər həmin bu qlobal hücum olarsa, keçəcəkdir Rusiyanın sərhədlərinə. İndi bundan bağlı təbii ki, indi açıqlamalar var, əgər bu alınarsa, əgər bu baş vurdarsa, təbii ki, həqiqətən də bölgədə həmin Rusiya-Ukrayna arasında gedən bu bölgü olduqca artıq böyük bir qlobal 3-cü dünya müharibəsinin həqiqi qaynar fazasına keçəcəkdir. Yəni qərbdən belə reaksiya dəstək gələrmi ki, Ukrayna keçsin? Əlbəttə ki, gələ bilər. Hal-hazırda, çünki burada hal-hazırda Rusiya ilə və Qərbin Amerikan arasında gedir müharibədə. Yəni, Ukrayna arasında bu müharibə gedir. Sadəcə paslarındır. Məsələn, son vaxtlar əvvəlki kimi arzu eləmir. Çox da ürəkli deyil dəstək göstərməkdə, silah dəstəyində. Yəni, əgər Rusiya arasində keçirsəniz, Rusiya daha sərt reaksiya verə bilər. Belə olduğu təqdirdə Qərb bu planı dəstəkləyə bilərmi? Məsələn, indi bax, ona görə deyirəm ki, hansı planlar hazırlanıbdır, Rusiya üçün hansı sürprizlər hazırlanıbdır Qərb tərəfdən. Bundan bizim üçün bizdə heç bir məlumatlar yoxdur, açıqlamalar yoxdur. Amma bütövlüklə gedişat, bütövlüklə həmin o silah sursatın, yeni növ silah sursatların və Tramştayn olmalıydı. Bax, böyün olmalıydı. Bugün olmalıydı, bəli. İndi hansı qərarlar veriləcək, mən indi hal-hazırda ona məlumatlı deyiləm. Qeyd olunur ki, məsələn, Abrams tanklarının 31-i yaxın vaxtlarda Almaniyaya gətiriləcək. Abrams 31 tankı. 14 ədəd olmalıydı, da məncə? 31 tank. 31 tank gələcəkdir. 10 həftədə təlimlər keçiriləcək. Bəli. İndi ona görə bu baxımdan, indi hansı təlimlər olacaq, hansı təlimatlar olacaq, üstəlik də ki, Amerikanın həmin o vaxtı ilə xidmətdə olan o təyyarəçiləri, yəni o lötçiklərin hesab edək ki, təqayüdə getməsi, onların yenidən könüllü şəkildə olaraq Ukraynaya dəstək vermək, həmin o təyyarələri idarə etmək üçün qərar verməkləri artıq onu göstərir ki, böyük bir geniş miqyaslı hücum hazırlanır. Hazırlayında aynı neçəsi olacaq, ha vaxt olacaq, mən bunu deyə bilmərəm. Amma hal-hazırda bu saat məsələlər müzakirə olunur, qısa bir zamanda yayın ortalarında Ukraynanın NATO-ya üz qəbul olmaq məsələsi gündəmdədir. Hal-hazırda bunun üzərində çox böyük müzakirələr gedir ki, yayın ortalarında Ukraynanın təcili sürətli olaraq NATO-nun üzvü olmasıdır. Əgər bu NATO-nun üzvü olmaq məsələsi getdikcə daha da yaxınlaşır, dəqiq qərar, hansı qərar veriləcəksə, mən düşünürəm ki, burada artıq həqiqətən də dözülməz bir vəziyyət yaranacaq. Yəni, yaya qədər Ukrayna öz ərazi bütövlüyünü bərpa etməlidir ki, NATO-ya üzvü olsun. Bəli, indi burada bir düz çox doğru vurguladınız ki, NATO-ya üzvü olmaq ötəni üçün ölkələrin, bəli, gərək sərhəd olan ölkələrindən münaqişəsi olmasın, problemləri olmasın, sıfır problemi olsun. Amma mənə düşünürəm ki, Ukrayna üçün bu istisna olunacaqdır.